Biz məsələlərin baş verməsi üçün ən önəmli faktor ki, siz dediniz ki, ermənilərin bölgəyə qayıtması təqdirində. Elə deyil orada mi? Orada da, bəli. Ha, bu bir mənalı, heç kəs buna bir mənalı cavab verə bilməz ki, sabahları ermənilər o köçdükləri 3 gündə kimi, tutaq ki, 3 ay ərzində müəyyən bir hissəsi siz deyən kimi Azərbaycanın qəbul verdiyi şərtlərlə də, yəni ki, burada anadan olmuş, yəni ki, burada böyümüşlər bunlar. Yəni sonradan köçürülənlər var. Amma burada biləsiniz ki, bu günləri Ermənistanda bütün götürülən intervyular, müsahibələr falan hamısı heç deyir ki, biz qayıtmayacağıq. Gəlir onlar bizim düşmənimizdir falan da. Mənim birisi də qayıda bilər. Onda gərək Rusiya Paşinyanı həqiqətən də sıxa ki, sən onların geri qayıtması üçün bəs orada o siyasət aparmalısın. Amma bir məsələ bəs, var. Amma çox maraqlı bir şey var. Rusiya hələ bunu sıxmır. Niyə? Çünki orada hələ ki sıxmır o məsələləri. Dünən Qaluzun məncə onun düyməsinə basdı. Biz o önümüzdəki dövrdə bunu görəcəyik. Qaluzun bilirsiniz də 9 aydan biraz çoxdur ki, bu məsələlərlə birbaşa məşğuldur. O səfirlikdən gətirib, xarici işlər naziri mavini qoyundu. Amma bu təlimatla, təlimatla danışılan məsələlər. Yəni, Cənubi Qafqaz məsələsi Rusiya üçün çox həssasdır. Həm Azərbaycanla münasibətlər, həm Ermənistanla münasibətlər, həm Türkiyə ilə münasibətlər, həm İranla münasibətlər. Yəni, həssas mövzuda onun tez istəyən kənara çıxıb nəsə açıqlama deməsidir. 9 aydan təcrübəli diplomatdır. Təlimatlar verdik ki, bu istiqamətdə danışıb. Amma burada bir məsələ var. Orada bu mövzu ilə bağlıdır. Sözünüzü də kəsdim. Qaluzunun yəni olduğu kimi ifadə edirəm ki, Qarabağdan gedənlərin kimlərinsə müəyyən mərhələdə geri qayıtmağı, yəni belə bir qərara gələ biləcəkləri istisna deyil. Əslində bunun özü də müəyyən qədər bir mesaj idi və yaxud bir zəmin yaradılır. Nəzərə alsaq ki, Rusiyanın müəyyən bir dövrdə müəyyən məqsədləri üçün ora onun vasitəsilə köçürülən insanlar olub. Və elə bir avantajı, imkanı, lüksu var bugün. Mənə elə gəlir ki, Rusiya yenə də bölgədən gedənlərin müəyyən bir qismini geri qayıdışı prosesini təşkil edəsin. Amma bu müharibə bitəndən sonraki qayıdışla müqayisə olunan düşünməz ki, yəni ki, yazılarmı ki, 10 noyabrdan sonra gedənlərin çox sürətlə geri qayıdardı. Burada amma çox maraqlı bir şey var. Geri axın olacaqsa yenə də bu istinad nöqtəsində olar üçün. Amma artıq Rusiya inam yoxdur o əvvəlki proses. Bu məsələdən sonra ki, qayıtsınlar geri. Yəni, mənim diqqətimi cəlb eləyən bizim antiterror əməliyyəti ayın 19-20-si başladı. 19-u başladı, 20-si bitdi. Neçə gün dikəsim üzərindən? 2 həftədən çoxdur, 20 gündür. Birinci dəfədir ki, Rusiyalı bir diplomat, Rusiyalı bir rəsmi Qarabağdakı ermənilərin geri qayıtması ilə bağlı bir fikir bildirir. Bu birinci dəfədir. Bu ancaq Rusiya sülh məramında orada qalmasını hesablayır. Bəli, məsələ budur. Onlar biraz gözlədilər prosesi. Yəni, aslında bu senari nəzərdən keçirilir. Yəni, demək ki, bu məsələni gündəmə gətirirlər, bu bir. Burada əhəmiyyətli başqa bir məqamdan ibarətdir ki, çox maraqlı bir şey var. Rusiya bunu dilə gətirir. İndi yavaş-yavaş bu Qaluzun işarəni bastı, düyməni bastı. Dünəndən Erməni Telegram kanalları, Qaluzun açıqlamalarından bərabər Erməni Telegram kanalları bu məsələ üzərindən müzakirəyə başlayıblar. Paşinyana yaxın kanallar sizin dediyiniz tezis üzərindən hərəkət edirlər. Deyirlər ki, Qarabağdakı ermənilərin heç biri 99% qayıtmaq niyyətində deyil. Bunu deyir. İki, sizin dediyiniz o tezisi səsləndirlər. Bunlar Paşinyanın istifadə elədiyi tezislərdir. Bir, qayıtmaq istəmirlər. İki, Rusiyaya güvən olmaz. Rusiyayla imzalanan bütün anlaşmalar zibil qabına atılacaq anlaşmalardır. Güvənmək olmaz. Bu iki tezisi səsləndirirlər. Amma önümüzdəki, amma digər tərəfində qarşı tərəf hansı tezisləri səsləndirir? Erməni şeyində. Sürgündəki Qarabağ hökuməti, dırnaq arası, Arsaq hökuməti. Ondan sonra biz yığışmalıyıq, parlament yığışmalıdır. Qərar verməlidir ki, Şahramanyanın devləti fəsl eləməyə qanunsuzdur. Bundan bağlı arbitraja müraciət eləməliyik. Nə bilim, nə qarmalıyıq. Bu artıq görünür ki, o artıq indi təzdənən Paşinyan da orada düymələrə basır. Deyəsən, yəqin ki, Samvel babana yaxın. Onların heç biri reallaşası deyil. Amma məsələ nədir? Buradan mübarizə gedir. Ruslar o düyməyə niyə basırlar? Beləcə həm Azərbaycanı sıxışdırmağa çalışırlar bu məsələdə. Orada qalmayana bağlı. Həm də bunun üzərindən o biraz əvvəl Paşinyanın qarşı çıxdığı Zəngəzur koridoru məsələsini Rusiyanın gündəminə salmaq istəyirlər. Nazım bəy, bütün bunların dediklərində Azərbaycan sakit durub baxası deyil ki, mənzərəni dizirəm. İlham bəy, mən mənzərəni dizirəm ki, hal-hazırda baş verənlər budur. Azərbaycan da burada nə eləməlidir mənim özümün? Çox incə bir siyasət yerindəcə, o incə siyasətlə biz gözləyəcəyik ki, Zəngəzur söhbətində, mən kələdim. Bir, Azərbaycana da lazımdır ki, müəyyən mənada Azərbaycana lazımdır ki, Ermənistana köçən, Ermənistana öz istəyi ilə gedən insanların çox müəyyən bir hissəsi, rəqəmlər
şeydir. Müəyyən bir hissəsi Azərbaycana qayıtsın. 300, 500 nəsə. Kimsə qayıdacaqsa. Bu bizə niyə lazımdır? Çünki Qarabağdakı mübarizə keçir Rusiyada, Türkiyədəki qondarma soyqırım iddiaları kimi propagandiv və siyasi müstəviyə keçəcək. Orada bizə yenilik də belə deyim də, bizə də bir neçə nəfər bir qrup erməni lazımdır ki. Erməni dünyası çıxıb deyəndə ki, bizi burada bizi oradan qovdurdular, öldürdülər. Bizim də Samvelimiz, bizim də Vazgenimiz çıxıb desin ki, "Əlbəttə mən Azərbaycan vətəndaşıyam, erməni mənşəliyəm. Mən heç kim öldürmürəm. Siz orada yalan danışırsınız." Bu məsələ siyasi müstəvidə. Dövlət baxımından ona görə Azərbaycan maraqlı olacaq ki, o müəyyən bir qrup, əlbəttə bu bizim dövlət marağımızda deyil, müəyyən bir qrup qayıtsın. Müəyyən bir qrup qayıtsın. İstisna ermənilərə çıxmaq şərti ilə də oradan güman eləyirsinizmi? Ora qaydan ermənilər bizim bölgəmizdən. Ora bir kimisə kimlərə qayıdacaq? Ermənistanda üzərində qərar vermək istəyənlər. Ermənistanda yaşama imkanı olmayanlar. Ermənistanda yaşama imkanı olmayanlar. Xaricə getmək imkanı olmayanlar. Ondan sonra Azərbaycanda cinayət törətməmişlər. Bunların da sayı nəzərə alsaq çox azdır. Çünki orada 50 silah alıb Azərbaycan əleyhinə güllə atmayan erməni demək olar ki, yox kimidir. Çox, mən gözləyirəm ki, önümüzdəki dönəmdə Azərbaycan bir tərəfdən deyəcək ki, aparıb bir dənə asan xidmətin pasportçusu olun miqrasiyadan sonra. Onu ora qoysun. Orada da açıqlamalar gələcək ki, Azərbaycanda əslində mesajı da verildi. Vardanyanı, Arayıqı filan tutduq. Mesaj verir ki, Azərbaycana qarşı cinayət eləyənlər cəzasız qalmayacaq. İndi onu görən erməni, Azərbaycana güllə atan erməninin o Azərbaycana qayıtma şansı, qayışma şey, iradəsi qırılacaq. Olmayacaq. Amma Nazım bizə... Bey, özür istəyirəm, burada göndərimiz var. Yəni o belə də ki, heç istisna deyil ki, sabahları qadınlarını göndərəcəklər ki, kişilər getməsinlər, gedin əmlakçımıza sahib çıxın da, orada ən azı mən bilirəm ki, onların əsas məqsədləri əmlaklar üzərində bir qərar verməkdir. Yəni ya satmaqdır mı, ya kirayə verməkdir mi, əgər belədir də. Bizim üçün də toxunulmazdı, biz deyirik qərar versin də, biz məhz demirik ki, gəl sat getkinə, bu şeyi demirik. Bu onların əsas arzularından biridir bəzilərin təbii ki, bəziləri. Amma bu bizim, o demək deyil ki, mütləq 2025-ci ilin noyabrına qədər Rusiya sülh məramlıları burada qalmalıdırlar. Bəli, biz bu, onun bilirik. Qalmasını şey eləmirik. Yəni deyirəm ki, bizim işimiz elə olmalıdır ki, bu məsələlərdə, bu birgə yaşayış məsələsi hətta müəyyən bir sayda olsa belə də, biz bu məsələni sabahlar, bilirsiniz nə, Azərbaycan cəmiyyətində 44 günlük müharibə ilə sonraki psixoloji durumu ilə indiki müharibənin, yəni ki, 20 sənədə bir fərqləri var. Biz böyük qələbəni qeyd eləməliyik. Cəmiyyət bunu gözləyir. Azərbaycan dövlətinin də siyasəti budur ki, böyük qələbəni qeyd eləsin. Yəni biz bunu 2025-ci ilə qədər uzada bilməliyik. Mən uzatmaqdan yana deyiləm zaten. Bu verilən siyasət... Sadəcə mən proseslərdə Ermənistanın və Rusiyanın oyun planını deyirəm və Azərbaycan məsələn muhtəmələn bura... Və Rusiya sülh məramları olduğu müddətdə biz o təntənəni orada, belə deyək ki, kifayət dərəcədə effektli edə bilməliyik. Bizə lazımdır ki, orada Rusiya sülh məramlısı olmasın. Məsələn, mən dünən bu mövzu ilə bağlı bir ustaz paylaşmışdım ki, prezident niyə Xankəndinə getmir, Azərbaycan bayrağı orada niyə dalğalanmır? Gedəcək, qaldıracaqdır, təntənə ilə gedir, bu bizim qələbəmizdir. Bütün bunlar hamısı, bu biraz əvvəl dediyimiz Rus sürməramlarının Xankəndindəki statüsü ilə də çox yaxından əlaqəlidir.